İkinci Qarabağ müharibəsi şəhidi Gizir Pərvin Məmmədov 30 mart 1994-cü ildə Göyçay rayonunun Yeni Arx kəndində anadan olmuşdur. Azərbaycan ordusunun giziri olan Pərvin Məmmədov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələrinin tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan 2-ci Qarabağ müharibəsi zamanı Ağdərə şəhəri istiqamətində gedən döyüşlərdə savaşıb. Pərvin Məmmədov oktyabrın 2-sində Ağdərə döyüşləri zamanı şəhid olub, Göyçay rayonunda dəfn olunub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Pərvin Məmmədov ölümündən sonra vətən uğrunda medalı ilə təltif edildi.